Bu gecə həmçinin Ermənistan silahlı qüvvələrinin atəşkəsi pozması nəticəsində bir nəfər kənd sakini də yaralanıb. Bu Qazax rayonunun Məzəm kənd sakini 44 yaşlı Aslanov Çingiz Mədətoğlu, o sağ bud nahiyəsindən güllə yarası alıb və hazırda Qazax rayonunda xəstəxanaya yerləşdirilib. Dərhal əməliyyat edilən 4 kənd sakininin vəziyyətinin orta əməliyyat edilən kənd sakininin, üzr istəyirəm, vəziyyətinin ağır olduğu bildirilir.